Salam, xoş gördük, hörmətli tamaşaçılar. Yeni TV-nin efirində həqiqət saatını izləyirsiniz. Hər zaman olduğu kimi bu verilişimizdə də yaxın bir saat ərzində ölkə gündəmində olan vacib məsələlər ətrafında söhbət aparacağıq. Mənimlə müzakirədə iştirak edəcək həmkarım Ramil Bəlbəy. Ramil, xoş gəlmisən, necəsən? Xoş gördük, salamlayıram sizi, tamaşaçılarınızı da salamlayıram. Ümid edirəm, bugünkü müzakirəmiz də maraqlı olacaq və müəyyən yön istiqamət vermiş olacaq. Ramil, mən istəyirəm mövzumuza elə əsas gündəm, ana gündəmimiz olan elə koronavirusla mübarizə və bu kontekstdə ölkədə baş verən proseslərlə davam etmək istəyirəm. Ancaq ilk olaraq tamaşaçılarımıza bir qısa bir statistika məlumatı təqdim etmək istəyirəm. Dünya üzrə virusa yoxanların sayını təqdim edeyim. Mən 7.740.505 nəfər, 428.342 nəfər artıq vəfat edib, sağlananların sayı isə 3.966.566. Azərbaycandakı vəziyyətə gəlincə, Azərbaycanda artıq məlumdur ki, son günlərin statistikası 300-ün üzərindədir. Yəni bu çərçivədə bu dövrdə davam edir. Yəni yoxanların sayı Azərbaycanda ümumiyyətlə götürdə virus yoxanların sayı 9.218 nəfərdir. 113 nəfər təəssüf ki, onlardan vəfat edən var. Sağlananların sayı isə 5.113 nəfərdir. Ancaq mən efir vasitəsilə, yəni keçən verilişimizdə də biz xalqımıza müraciət etdik, yəni izləyicilərimizə, hər bir kəsə müraciət edir ki, qaydalara riayət etsinlər, yəni bu statistikanın daha da böyüməməsi üçün, həm də öz sağlamlığımız üçün bu vacib faktorlardan biridir. Ancaq onunla bərabər, xüsusən dövlətin gördüyü işlərdə də xüsusilə qabartmaq lazımdır, qeyd etmək lazımdır. Çünki artıq bizim digər belə deyək ki, modul tipli xəstəxanadan açılışı ilə bağlı məsələlərin ölkə başçısı bu həftə artıq növbəti 3 modul tipli xəstəxananın açılışını etdi. Bununla da 4 modul tipli artıq xəstəxana var. Bu da demək ki, 2000-in üzərində əlavə deyək ki, çarpayı fondu fəaliyyət göstərir. Mən istəyirəm, Ramil, sənin də fikirlərini alın, bax bununla bağlı. Ümumiyyətlə, ölkədə koronavirusla mübarizənin hazırki mərhələsində nələr müşahidə edirsən sən? Evin çox düzgün qeyd elədin. Koronavirus pandemiyası əvvəllər zarafat hesab etdiklərindən fərqli çıxdı. Ciddi bir xəstəlik kimi artıq bütün dünyanın ağuşunu alıb. Bütün dövlətlər demək olar ki, pandemiyanın bu və ya digər səbəblərindən əziyyət çəkir. Təbii ki, pandemiya ilə mübarizə məsələsi təkcə dediyin kimi dövlətin yox, eyni zamanda vətəndaşların da bir vəzifə borcu olmalıdır. Çünki bir halda ki, bu sağlamlıq insanlara məxsusdur, o zaman hər bir insan da özü özünün həkimi olmalıdır, özünü, ailəsini, cəmiyyətini qorumalıdır. Çox doğru qeyd elədiniz, bugün dünyada artıq 7 milyondan artıq insan bu virusa yoluxub. Yarım milyon insan artıq ölüb bu virusun qurbanıdır. Təxminən 4 milyona yaxın da insan demək olar ki, virusdan sağalır. Azərbaycanda da bu xəstəliyə yoluxanlar olsa da müsbət tendensiya müşahidə edilməkdədir. Misal üçün, qeyd elədiniz, 9200-dən bir qədər artıq insan yoluxub, təxminən 113 nəfər vəfat eləyib və hardasa 5000 nəfərdən artıq da insan artıq sağalıb evinə buraxılıb bu xəstəlikdə. Bilirsən, evin, burada biz müəyyən məsələlər var ki, onları mütləq cəmiyyətimizin diqqətində çatdırmalıyıq. Çünki pandemiya ilə əlaqədar o qədər manipulyativ tədbirlər görülür, yalan informasiyalar dövrəyə buraxılır ki, insanların beynində bir qarışıqlıq yaratsınlar. İnsanlar köklənməsinlər bu xəstəliyin belə deyək, təhlükəsinə, onun özünə, ailəsinə, cəmiyyətimizə gətirdiyi o təhdidləri görməsinlər və müxtəlif aldadıcı məlumatlar ötürürlər efirə. Güya hansısa planlar var ki, insanların belə deyək, orqanizmdə çiplər yediləcək, çiplər vasitəsilə insanlar Amerikadan idarə olunacaq, istədiklər vaxt insanı öldürəcək, sanki bir robotlaşma olacaq. Xeyr, bütün bunlar hamısı bir yalan tədbirlərinin, yalan informasiyaların tərkib hissəsidir. Bugün əsas vəzifə ondan ibarətdir ki, bu virus var və bu virusdan qorunmaq lazımdır. Bax, bayaqları qeyd etdiniz o məsələni. Mən istəyirəm ki, tamaşaçılarımıza aydın olsun və bir qədər də maraqlı bir təhlil vermiş olaq ki, insanlar bugün Azərbaycanla dünyanın müqayisə eləyəndə, yenə dediyim kimi, dövlətin ətrafında sıx birləşmək üçün bir səbəb görsünlər özlərində. Bu koronavirusla bağlı danışıram mən. Baxın, bizim qonşumuz Ermənistandır. Ermənistanda artıq baş nazir etiraf eləyib ki, cəhənnəmə doğru gedirik. Bu onun sitatıdır. Yəni, mən özümdən ifadə eləmirəm bunu.
Orada artıq qeyri-rəsmi rəqəmlərə görə 100 mindən artıq yoluxma var Ermənistanın özündə. Artıq baş nazirin özün ailəsi belə koronavirusla bağlı blokadaya alınıb. Yəni evdən idarə edir hər şeyi. Amma burada gəlin bir müqayisəyə baxaq. Azərbaycan xalqının Azərbaycan əhalisinin ümumi sayı 10 milyonu ötüb. Ermənistanda isə təxminən 2 milyondan bir qədər artıq əhali yaşayır. İndi baxaq. Rəsmi rəqəmlərə mən istinadən bir təhlil vermək istəyirəm. Azərbaycanda rəsmi rəqəmlərlə baxanda 9200, bayaq dediyiniz 18 kimi, 18 nəfər yoluxub bu xəstəliyə. Ermənistanda rəsmi rəqəm 16000 nəfərdir. 2 milyon əhalisi olan dövlətdə 16000, 10 milyonluq əhalisi olan ölkədə 9200 nəfər. Burada fərq sağalmada da görülür ki, fərq daha çox özünü göstərir. 10 milyonluq xalqı olan və 9200 nəfəri xəstəliyə yoluxan bir ölkədə 5000-dən artıq insan sağalır. 2 milyonluq xalqı olub 16000 nəfəri yoluxanın da 5000 nəfəri sağalır. Burada aydın şəkildə belə deyək, müqayisə aparıb fərqi görmək lazımdır. Azərbaycanda dövlət ilkin vəzifə olaraq bu xalqın sağlamlığını vəzifə olaraq görüb. Hə. Bunu cənab prezident də dəfələrlə ifadə edib ki, bizim üçün əsas sağlamlıqdır. İqtisadi belə deyək, necə deyim sizə, iqtisadiyyatın mənfi nəticələrini, iqtisadi geriləməni ikinci plana keçirib. Və siz bayaq qeyd elədiniz bu məsələni ki, artıq modul tipli xəstəxanalar açılır. Artıq onun 4-ü hazırdır. Ayın sonunda mən xatırlam, ona yaxın artıq açılmaq planlaşdırılır. Bu 10 xəstəxana açılanda əlavə olaraq bizə 2000 çarpaylıq xəstəxana potensialı olacaq. Və düşünürəm ki, və təbii ki, bunu arzulamaq da olmaz. Xəstəliyin sayı get-gedə aşağı düşmüş olar, yoluxanların sayı azalmış olar. Ümumiyyətlə, bugün artıq belə deyək, 9200 yoluxubsa, təbii ki, o çarpaylar bəs eləyəcək biz o insanları dövlət sağaltsın. Amma burada mühüm fərqlərə də baxmaq lazımdır ki, insanlar daha çox dövlətin hansı tədbirləri həyata keçirdiyini və nə üçün Azərbaycanın koronavirusla mübarizə modeli dünyaya belə deyək, nümunə kimi təqdim olunur. Birincisi, dövlət ilk başdan tədbirləri düzgün şəkildə gördü. Sərhədləri bağladı, xəstəxanaları belə deyək, intensiv formada koronavirusla mübarizə platformalarına çevirdi. Eləcə də karantin qaydalarını tətbiq elədi və digər sosial tədbirləri də həyata keçirdi. Növbəti məsələ isə burada xüsusi qeyd olunmalıdır. Bizim həkimlərimizin və polislərimizin fədakarlığını. Həkimlərimiz var ki, bugün 70 gündür evinə getmir. Məhz həmin o xəstəxanalarda onlar koronavirusla mübarizə aparırlar. İnsanların sağlamlığını özlərinə qaytarırlar. Bax, həkimlər tanıyıram ki, Bakı şəhərində yaşayırlar. Amma ezam olunublar rayonlara. Onlar artıq 3 aya yaxındır ki, evlərinə gəlmirlər. Bunu dəyərləndirmək lazımdır. Qiymətləndirmək lazımdır. Bunlarla bərabər polisləri demək lazımdır. Polislər də mart ayından bugünə qədər ayaq üstədilər. Nə üçün? İnsanların sağlamlığını qorumaq üçün. Və yaxud da ki, polisin ən əsas vəzifəsi nədir? İctimai siyasi sabitliyi qorumaqdırsa, koronavirus pandemiyasından istifadə edib ölkədə sabitliyi pozmaq istəyənlərin qarşısını almaq üçün ayaq üstədir. Bu işləri görürlər. Və əlbəttə ki, bütün bunların fonunda, yəni koronavirus pandemiyasına mübarizədə biz Azərbaycanın səhiyyə sisteminin dayanıqlığını görürük. Bax, biz hər dəfə görürdük ki, istəyir 5-ci kalan olsun, istəyir bunların aparıcıları olan Sevinc Osman qızı olsun, Qənimət Zahidi olsun və yaxud da ki, Əli Kərim Cəmil Həsanlı olsun. Başqaları test-based bizə Avropanın, Amerikanın səhiyyə sistemindən ağız dolusu danışardılar, nümunə göstərərdilər, bizim səhiyyə sistemini aşağılamağa çalışardılar. Amma pandemiya bir sınaq oldu bütün səhiyyə sistemləri üçün. İndi biz görürük ki, həqiqətən də həm Avropada, həm də Amerika Birləşmiş Ştatlarında səhiyyə sistemi sanki bir butaforaymış. Yəni, sadəcə görüntüsü var imiş. Amma o səhiyyə sistemləri, orada o, belə deyək, koronavirusa yoluxmuş insanları ağırlığını daşıya bilmədi və iflasa uğradı. Və bugün də görürük ki, artıq, belə deyək də, iqtisadi çətinliklərin qarşısını almaq üçün artıq demək olar ki, pandemiyanı ikinci, belə deyək, mərhələyə atırlar ki, yavaş-yavaş yaddan çıxsın, amma xəstəlik özü davam eləsin. Bu onların təbii ki, şəxsi işləridir, biz bunlara qarışa bilməliyik. Amma demək istədiyim ondan ibarətdir ki, Azərbaycanda
koronavirusla mübarizə modelinin formalaşması birbaşa olaraq Prezident İlham Əliyevin həyata keçirdiyi o məqsədyönlü siyasətin nəticəsidir. Və burada xüsusi məqam da ondan ibarətdir ki, bunu mən istəyirəm insanlarımız daha doğru düzgün başa düşsünlər. Azərbaycan bu müddət ərzində böhranla və pandemiya dövrü ilə mübarizə aparacaq çevik bir belə deyək də, böhranı idarə etmə sistemi bacarığı gördü. Bax, bütün bunlar hamısı imkan verdi ki, biz sözün həqiqi mənasında pandemiyanın daha böyük mənfi təsirlərini görməyək. Biz cəmiyyətlər, dövlətlər görürük ki, sürətlə bu xəstəlik yayılır və qırılırlar. Bax, götürək Cənubi Amerikanın respublikalarını, elə orada götürək Venezuelanı, Boliviyanı, Ekvadoru. Hətta video kadrlar var ki, orada artıq, necə deyim sizə, yiyəsi tapılmır ki, geçsin o meyidi götürsün, aparsın. Qara salafanlarda büküb, hətta zibilxanalara belə atırlar. Zibil yeşiyində yandırırlar. Kütləvi şəkildə traktorlarla kütləvi məzarlıqlara atırlar onları. Bax, bu cür faktlar var. Ona görə də biz bunların hamısını nəzərə almalıyıq. Bax, bu kontekstdən yanaşmalıyıq. Ümumiyyətlə, biz bax, dövlətin o koronavirusla mübarizə modelinə söhbət edəndə, mən Prezident İlham Əliyevin sonuncu çıxışından bir sitat gətirmək istəyirəm. Ölkə başçısı qeyd edir ki, əgər görsək ki, yəni yumşaldılma tədbirlərindən sonra yoluxanların vəziyyəti, yəni yoluxanların sayı artmaqda davam etsə, biz yenidən o karantin rejiminin sərtləşdirilməsinə gedə bilər. Yəni bu ifadənin özü bir daha ölkə başçısını belə deyək, insanların sağlamlığının qeydinə hansı səviyyədə qalmasının, yəni iqtisadi amilləri biz indi danışdıq və qeyd etdik, yəni iqtisadi amillərin arxa plana keçirilməsini yəni göz önünə alır və ölkə başçısı istəyir ki, yəni vətəndaşları sağlamlıq. Mən yenə bir daha bizə hər dəfə çıxışımıza da qeyd edirik, vətəndaşlar da bax bu kimi halları görüb, yəni ən azı bunu görməlidir, insanlar görməlidir ki, dövlət həqiqətən bir çətin vəziyyətə düşüb, bunu etiraf eləmək lazımdır, iqtisadi baxımdan müəyyən çətinliklərimiz yaşanacaq, yəni bu bəlkə növbəti mərhələlərdə daha da ağırlaşa bilər, yəni bu istisna deyil təbii ki, amma insanlar bunları dərk etməli və o qoyulan qaydalara, ən azı belə deyək, spirtdən istifadə eləmək, maska taxmaq, yəni o qədər çətin bir prosesdir. Təbii mən başa düşüləndir ki, yay aylarda belə qədər hava istidir, insanlar bunu taxmaqda, yəni biraz çətinlik çəkə bilərlər, amma mümkünsüz bir şey deyil. Yəni ən azı öz sağlamlıqlarını qorumaq üçün, həm də dövlətin daha da deyək ki, sarsılması üçün, yəni iqtisadi sistemimizin daha da bir azınacaqlı vəziyyətə düşməməsi üçün bax bu kimi işləri görmək daha da vacibdir. Ümumiyyətlə bax qeyd eləyək, sən qeyd etdin bunu bu koronavirusla bağlı məsələdə, yəni istər polislərimizlə bağlı məsələləri, istər digər o qara yaxmalarla bağlı məsələləri və həftə sonu qadağaları ilə bağlı artıq deyək ki, həyatımıza daxil olmuş həftə sonu qadağaları, yəni küçəyə çıxmama qadağasının tətbiq olunması, yəni ilk dəfə bu həftə, ötən həftə tətbiq olundu və bir sıra etiraf eləyək, yəni xoşa gəlməz hallarla da müşahidə olundu və xüsusilə polislərlə bağlı məsələləri mən qeyd etmək istəyirəm. Yəni nəzərə almaq lazımdır ki, polis asayişi qorumalıdır və bu karantin rejiminin tətbiqində, karantin rejiminin ümumiyyətlə yerinə yetirilməsində əsas deyək ki, icra edici funksiyanı yerinə yetirən bir qurum orqanı, Daxili İşlər Nazirliklər qurumlarıdır. Amma bəzi xoşa gəlməz halların şahidi olduq və mən istəyərdim bax, o mövzudan davam eləyək ki, həm bu xoşa gəlməz hadisələrin baş verməməsi üçün qaydalara əməl edilməlidir. Eyni zamanda bax, bu hadisələrdən öz maraqları, öz ümumiyyətli çirkin istifadələrlə bağlı məsələlər bir toxuna. Amma sənin bununla bağlı fikirlərini istəyirdim mən alım. Yəni izləyicilər də məlumatlı olsunlar bununla. Daha deyək ki, həqiqəti görsünlər. Yəni burada reallığın nə olduğunu başa düşsünlər. Yəni sadəcə göstərilən başqa ola bilər. Yəni informasiya axını o qədər sürətlidir ki, insanlar yəni onu emal edib çatdıra bilmirlər. Yəni hər görünən hər bir şey də həqiqət deyil. Elədir. Əvvəla o dediyiniz məsələ ilə bağlı bir fikir bildirmək istəyirəm. Ümumiyyətlə, hər bir cəmiyyətdə bir sosial məsuliyyət deyilən bir kateqoriya var, anlayış var. O sosial məsuliyyət olan yerdə, olan cəmiyyətlərdə hər zaman belə deyək, kütləvi problemlər də tez bir zamanda həllini tapır. Çox təəssüflər olsun ki, biz hələ də öz cəmiyyətimizdə bunu tam olaraq görmürük. Bax, elə dediyiniz o həftə sonu karantin qaydaları ilə əlaqədar olaraq. Əgər bir halda ki, dövlətin bu səhiyyə qurumları, Ümumdünya Səhiyyə Təşkilatının ekspertləri ilə birgə təhlil aparıb virusa yoluxma həddinin sürətləndiyini görürsə və sərt karantin tədbirlərini tətbiq edib bizə deyirsə ki, 2 gün evdən çıxmayın, evdə olun və nəticələrə baxaq və görək ki, xəstəliyin dinamikası necə inkişaf edir ki, bunun qarşısını alaq tamamilə.
Bunun müqabilində bəzi vətəndaşlarımız karantin qaydalarını pozmağa üstünlük verirlər. Onlar sanki bunu bir qəhrəmanlıq kimi qəbul edirlər ki, mən karantin qaydasını pozum və polisə nümayiş etdirdim, bax, mən pozdum karantin qaydasını, mən qəhrəmanam. Əslində sən qəhrəman deyilsən. Sən karantin qaydasını pozmaqla istənilən halda virusun yayılmasının səbəbkarına çevrilirsən. Bunun adı təbii ki, sosial məsuliyyətdir və bunu hər bir vətəndaş özü üçün bir kredoya çevrilməlidir daxilində ki, mən təkcə özümü yox, ailəmi yox, həm də cəmiyyətimi düşünməliyəm. Bax, bu prizmadan yanaşmalıdır. O ki, qaldı dediyiniz o polislərlə bağlı məsələyə, mən düşünürəm ki, bu məsələyə bir qədər geniş təhlil vermək lazımdır. Çünki polislə bağlı aparılan qarayaxma kampaniyasının əsas məqsədini də görürük və başlanğıc nöqtəsini də görürük. Ona görə məsələyə bir mənalı yox, bir neçə aspektdən yanaşmaq lazımdır. Birincisi, ardıcıl prosesləri təhlil etmək lazımdır. Hardan başlamaq lazımdır? Ötən həftənin şənbə günü və bazar günü çölə çıxmama qadağası var. Hər bir vətəndaşın borcudur ki, buna riayət etsin. Çünki dövlət tərəfindən verilmiş qaydadır. Çətin bir şey yoxdur. Evdə oturursan sadəcə olaraq. Lakin, bizim bəzi vətəndaşlarımız bu qaydaları pozurlar. Bəziləri çıxır binanın damında nərd oynayır, domino oynayır. Bəziləri çıxır kebab pişirir. Bəziləri ümumiyyətlə zibil atmaq adı ilə çıxır evindən aralaşır. Mən belə deyək, gəzintiyə çıxmağa çalışır. Bax, bütün bunlar hamısı ilk növbədə karantin qaydasının pozulması deməkdir. Təbii. Polisin nə vəzifəsi nədir? İlk növbədə həmən o karantin qaydasını pozan vətəndaşı qanunu, qaydanı pozmamağa dəvət etməkdir. Və bunu da edir. Yaxınlaşır. Yəni, nümunələr var, tanışlarımız var ki, bilirik ki, onlar da yəni, bunun şahidi olublar. Vətəndaş da çıxır, balkonunda üzüstəm sigaret çəkmək əvəzinə çıxır, deyir ki, mən çıxım həyətdə bunu eləyim. Küçədə eləyim. Çıxır, polis yaxınlaşır ki, xahiş edirəm, evinizə gedin. Bu bir dəfə olar, iki dəfə olar. Üçüncüdə polisin özü də bir insandır axı. Onun da psixoloji vəziyyəti var. Onun da ailəsi var. Bəli, onun da şəxsi həyatı var. Təbii ki, aylarla da həmin insanlar yəni artıq mart ayından iyun ayına qədər bu 4 ay müddətində bu insanlar ayaq üstədirlər. Psixoloji gərginlik, psixoz vəziyyətinə çatıblar artıq. Bu insanların da şəxsi həyatı var. Onları da düşünməliyik biz. Bu insan bizə bir dəfə, iki dəfə, üç dəfə xəbərdarlıq edir və görürsə ki, biz artıq onun xəbərdarlığına məhəl qoymuruq. Məcburdur qanun çərçivəsində bizi qanuna tabe olmağa dəvət etməyə. Və biz nə edirik bunun əvəzində? Polisi təhqir edirik. Polisin başına tamaşaçılar da mən üzrlü sayısını zibil atırıq, əşya atırıq. Bunun əvəzində polisi təhqir edirik. Polisə olmazın sözləri deyirik. Üstəlik də bunu kameraya çəkirik və sosial şəbəkələrə yerləşdiririk. İndi baxın, əgər polis, vətəndaş karantin qaydasını pozur, polisə müqavimət göstərir, polisi təhqir edir, karantin qaydalarını pozur. Bütün bunların müqabilində vətəndaşa söz deyilmir və bütün bunların fonunda polis qınanılır. Haradadır məntiq? Birinci bundan başlamaq lazım idi. Baxın, bir qədər də dərinə getsək, yəni, bəlkə də tamaşaçılar məni başqa cür başa düşərlər. Amma bizim qanunvericiliyimizdə maddələr var ki, tez-tez vətəndaşlarımız hüquqları pozulanda ona istinad edirlər. Məsələn, hansısa bir vətəndaşımızı küçədə getdiyi yerdə söysək, təhqir etsək, bu onun şərəf və ləyaqətinin alçaldılması olacaq. Elə deyilmi? Bəli. Bununla əlaqədar Cinayət Məcəlləsinin 147-148-ci maddələri nəzərdə tutulur. Və bununla da bir neçə ilə qədər cinayət işi düşmüş olur insana. Həbs təhlükəsi gözləyir həmən insanı. Və yaxşı, bu polis insan deyilmi? Sən onu təhqir edirsən. Və yaxud da adi bir insandır. Keçəndə, hər halda bir keçəndə əlimdəki əşyələ vururam onu. O polisə müraciət etsə, mənə cinayət işi açılacaq. Qəsdən xəsarət yetirmə maddəsi ilə. Siz polisin başına yuxarıdan daş da atmışsınız, zibil də atmışsınız, taxta da atmışsınız, müxtəlif əşyalar da atmışsınız, xəsarət yetirmişsiniz, düzdürmü? O zaman polis gələk qəsdən xəsarət yetirmə maddəsi ilə və üstə gəl şərəf və ləyaqətin alçaldılması maddəsində cinayət işi açmalı idi sizlərə. Amma polis bunun müqabilində nə edir? Sizin hər birinizə xəbərdarlıq edib polis idarəsinə çağırır, izahatınızı almağa ki, bunu niyə edirsiniz? Getmirsiniz, məcburi qaydada sizin hər biriniz polisə aparılırsınız. Artıq orada o göstərilən kadrlar ki var, bundan təbii ki 5-ci kolon
geniş şəkildə istifadə etdi ki, Azərbaycan polisinə qarşı bir qınaq formalaşdırsın və beynəlxalq səviyyədə Azərbaycan polisini ləkələsin. Bu nəzərdə tutmuşdu. Amma istənilən halda müəyyən bəzi kadrları çıxmaq şərti ilə polisin haqqı var idi ki, bu tədbirləri həyata keçirsin. Bu öz yerindədir, əlbəttə ki. Təbii ki, burada bir haşiyəyə çıxmaq istəyirəm. Bəzən olur ki, biz tamaşaçılara dolğun informasiya çatdırmırıq. Nələrdəsə gecikmiş oluruq. Bax, müəyyən kadrlar var ki, biz baxırıq dünya ölkələrində bugün 210-a yaxın dövlət var. Bəli. Və 150-dən artıq dünya ölkəsində artıq koronavirus pandemiyası var. Hərəsi də pandemiyaya qarşı mübarizəni müxtəlif formada aparır. Hər bir ölkənin də polisi müxtəlif tədbirlər görürlər. Misal üçün deyəcəm. Filippində birbaşa olaraq baş nazir tərəfindən polisə tapşırıq verilib ki, karantin qaydasını pozanı yerindəcə güllələyin. Bu onun artıq vəzifə borcudur. Xəbərdarlıq etmədən güllələyib öldürəcək. Deyək ki, o proseslərin başlama mərhələsi var belə deyək də. Yəni, o həddə artıq polis işini bitirir. Təbii yəni, sonrakı proseslərin baş verməsində şərait yaratmalı, həll olunur məsələ. Bununla da, belə deyək də, bütün vətəndaşların gözü önündə kimisə güllələyib öldürürsə karantin qaydasını pozduğuna görə, digər vətəndaşlar bundan dərs almalıdırlar. Artıq Filippin buna gedib. Cənubi Afrika Respublikası. Cənubi Afrika Respublikası dünyanın inkişaf etmiş ölkələri sırasındadır. Mən onu qeyd edəcəyim. Yəni, tamaşaçılar Afrika deyəndə, yəni, bəlkə də başa düşdü. Yəni, dünyanın təxminən 30-35 inkişaf etmiş ölkəsi var. Onlardan biri Cənubi Afrika Respublikasıdır. Və təsəvvür edin ki, burada polis karantin qaydasını pozanları cəzalandırmaq üçün hansı tədbiri görür? Şəhərin mərkəzində müxtəlif yerlərdə hündürlüyü təxminən 1 metr olan dəmirlərdən, armaturlardan istifadə etməklə üzüstən it damları düzəldib. Uzunluğu olar təxminən 10-15 metr. Karantin qaydası pozanı tutub polis bölməsinə aparmır. Tutur, həmin damlara salır. Siz təsəvvür edin, günün altında susuz, ad saxlayırlar həmən insanları ki, dərs olsun ki, bir daha karantin qaydasını pozmaq olmaz. Hətta internetdə yazılan məlumatları təbii ki, istinadən deyirəm, 2 saatdan bir məcbur edirlər ki, it kimi hürsünlər. Bu bir cəza növüdür. İndi siz təsəvvür edin ki... Həm də bir ictimai qınaq kimi də qiymətlidir. Təbii ki. İndi götürək Hindistanı. Hindistan dünyanın inkişaf etmiş ölkələrindən biridir. Ən böyük dövlətidir. 1 milyarddan artıq əhalisi var. Polis neyinir? Əlində çubuq ictimai qaydada döyür hamını. Ona deyən yoxdur sən insan haqlarını pozursan. Ona deyən yoxdur sən karantin qaydalarını pozduğun insanı sərt cəzalandırırsan, vəhşilik edirsən, qəddarlıq edirsən. Polisin vəzifəsi nədən ibarətdir? İctimai sabitliyi təmin etmək. İndi gələk Azərbaycana. Azərbaycanda polis xahiş edir ki, evinizə gedin. Nə güllələmir, nə taxta ilə döymür, nə də it damına salınır. Vətəndaş olaraq bunu dəyərləndirməliyik. Birinci ki, bizim polisimiz nə qədər humanistdir. Bugün Azərbaycan polisinə qarşı qara yaxan o ki, qüvvələr ki var, 5-ci kolon olsun, onun tərkibindəki Sevinc Osman qızı, Əli Kərimli, Qənimət Zahir, Cəmil Əzəni çoxdurlar. Onlar Amerika Birləşmiş Ştatlarında baş verən polis zorakılığını göz önünə gətirmədən, onu unudaraq Azərbaycana, Azərbaycan polisinə vəhşi adı qoyurlar. Burada təbii ki, məqsədlər var. Ən maraqlısı odur ki, Ramil, sən izləmişik proseslərin hamısını, yəni istəsələ tamaşaçılar maraqlı olarsa, onlar da izləyə bilərlər. Yəni bu, Amerikada olan George Floyd'un öldürülməsi ilə bağlı sonuncu hadisə mənimdir. Digərlərinə toxunmuram, yəni digər baş verənlərlə bağlı məsələyə. Bir cümlə belə münasibət bildirməyiblər. Yəni qeyd olunmayıb ki, yəni heç xəbər formatında da bir təqdimat olunmayıb ki, Amerika Birləşmiş Ştatlarında polis George Floyd'u boğaraq öldürüb, ondan sonra aksiyalar keçirilir, nəticəsində olacağı insan haqlarının pozulması və polis zorakılığı və digər bir məsələlərlə bağlı. Ancaq Azərbaycanda təbii olaraq xırda bir məsələ olan kimi təbii. Çox şişirdir. Özdə sənin bir qədər öncə verişdiyin və biz söhbətimizdə onu qeyd elədik. Yəni özdə çox üzərinə gedərək, davamlı şəkildə. Yəni bunu davamlı eləyir. Yəni bir ictimai rəydə belə düşünürlər ki, yəni onu gedizdirmək belə deyək, kobud çıxmasın. Yəni o fikri gedizdirməyə çalışırlar. Ancaq dünya ölkələrində olan məsələlərlə bağlı heç bir münasibət bildirmir. Amma mən bu məsələdə birini də qeyd etmək istəyirəm.
Yəni təbii ki, donosları burada yazıb göndərilir. O beynəlxalq təşkilatlar Azərbaycanla bağlı hesabatlar yayımlayır. Ancaq yenə Amerikanın Birləşmiş Ştatların sonuncu hadisəni stat gətirsə, yəni beynəlxalq təşkilatların heç birinin bununla bağlı reaksiyası yox. Bax, Elvin, sən o məsələni dedin, ardıcılıq məsələsində. Azərbaycan polisi həmin o ötən həftəki 2 günlük sərt karantin günündə bir çox xeyirxah işlər gördü. Təbii. Uşağının yeməyini aparıb başqasına verdi. Öz maşınında patrul xidməti həyata keçirən polis öz maşınındakı yeməyini yeməyi olmayan digər bir qadına verdi. Üzüstəm, hansısa bir tibbi ehtiyacı olan insanları xəstəxanaya çatdırdı. Hətta polis maşınında uşaq belə dünyaya gəldi. Bütün bunların hamısı polisin gördüyü o fədakarlığın bir nümunələridir. Bunu dünyaya təqdim etmək lazımdır. Lakin o 5-ci kolon dediyimiz ki, şəxslər ki var, onlar bir həftə boyunca bu yaxşılıqları görməyib, sırf Yasamal rayonunda hansısa vətəndaşın təxribatı üzündən baş vermiş hadisəni uzadaraq bir Azərbaycan polisinə qarşı qarayaxma kampaniyasına çevirdilər. Hər dəfə bunların bu kampaniyasını görəndə ardıcıl olaraq eyni mövzudan danışırlar, başqa mövzu yoxdur. Hitlerin bir yaxın adamı var idi, Gebels, onun bir sözü yadıma düşür hər dəfə. Deyir ki, bir yalanı uzun müddət nə qədər çox desən, insanları bir o qədər inandırmış olarsan. Bax, bunların taktikası bundan ibarətdir. Polis qəddardır. Polis vəhşidir. Özdə illər də həmin prosesə həyata keçirməyə çalışırlar. Polis qanunları pozur. Bu üç yalanı bunlar illərdir həyata keçirirlər ki, insanlarda polisinə qarşı nifrət oyatsınlar. Yəni bugünün prosesi eyni proses, bəli. Eyni prosesi də ordu ilə bağlı edirlər. Ordunu da gözdən salırlar ki, xalqla ordunun əlaqəsini kəssinlər. Başa düşürsünüz, bütün bunlar hamısı təhlükəli bir tendensiyadır və mən düşünürəndə sifarişin də hardan gəldiyi təbii ki, açıq ortaya düşünəndə həqiqətən də fikirləşirsən ki, bu Əli Kəlinin mi başıdır və yaxud da Sevinc Osman qızının mı? Xeyr, bu xaricdəki anti-Azərbaycan qüvvələrin, xüsusi xidmət orqanlarının işlədiyi, beyin mərkəzlərinin işlədiyi bir plandır və o planı həyata keçirirlər bunlar. İndi bəzi məqamları mən istəyirəm, diqqətinizə çatdırım. Çünki bayaqlarda qeyd etdim, polislə bağlı məsələdə bir neçə kontekstdən təhlil vermək lazımdır. Birincisi, görürsünüz ki, istər Milli Şura olsun, istər Azərbaycan Xalq Cəbhəsi partiyası və onun trolları olsun, istər Sevinc Osman qızı, Qənimət Zahid və digərləri və onlara da qoşulan Avropa Şurasından Stefan Şennakdı, Sunnadı, Almaniyadan Yaşıllar Partiyasından 1-2 nəfərdi və digərləri nə üçün Azərbaycan polisinə qarşı bu qədər geniş cəbhədən səlib yürüyüşünə keçiblər. Birinci məsələ, qisasçılıq. Onlar istənilən halda, görün neçə ildə artıq, 1993-cü ildən bugünə qədər artıq təxminən 27 ilə yaxın müddətdir ki, Azərbaycanla bağlı planlarını həyata keçirə bilmirlər. Polis hüquq mühafizə orqanları o qədər güclüdür ki, o qədər vətənpərvərdir ki, o qədər qanunçuluğu müdafiə edir ki, onların məkirli planları həyata keçmir. Dəfələrlə onlar qanunsuz aksiya keçirməyə çalışırlar, miting keçirməyə çalışıblar. Onlar, belə deyək, sahibkarların mağazalarına hücum edib, onun pəncərələrini sındırıblar, xaos yaratmağa çalışıblar. Bu kontekstdə bir haşiyə çıxın. 2012-ci il idi, səhv etmirəmsə, Ərəb baharından bu Əli Kərimli bir balaca həvəslənmişdi. Fəvvarələr meydanında icazəsiz miting keçirirdilər. Adını da nə istəyirlər qoysunlar, bunun adı əlbəttə ki, birdir, ictimai siyasi sabitliyi pozmaq. Orada xarici jurnalistlərdən biri yaxınlaşır, həmən mitingçilərin birindən soruşur ki, siz bu mitingi keçirərkən nə istəyirsiniz, tələbiniz nədən ibarətdir? Bax, fikir verin, əlini uzadır hündür mərtəbəli binaya, deyir, mən hökuməti yıxıb bu binanı ələ keçirmək istəyirəm. Bu bina mənim olsun, deyir. Yəni, bu dərəcədə xaotik və düşünülməmiş şəkildə, kütləyə çevirmiş formada insanlardan istifadə edib məqsədlərini keçirir. Amma bunun qarşısını polis alır. Ona görə də polisə qarşı qisasçılıq mövqeyindədirlər. Hər fürsətdə istifadə edib polisdən qisas almaq istəyirlər. İkinci məsələ polisi gözdən salma məsələsidir. Bunu niyə edirlər? Bayaq da dedim, polislə xalqın əlaqəsini kəsmək istəyirlər. Polisi xalqın gözündən salmaq istəyirlər. Məqsədli şəkildə ki, artıq bax, polisdə xidmət keçən insanların şəkillərini yayıb təhqir edirlər. Onun ailə üzvlərini təhqir edirlər. Özünün şərəf və ləyaqətini təhqir edirlər. Nə üçün? Məqsəd nədən ibarətdir?
Sırf psixoloji təzi. Polisdə xidmət edən vətən insanlar yavaş-yavaş polisdə xidmətdən imtina etsinlər. Yəni polisin vəzifə və hüquqlarının həyata keçirilməsinə bağlı Azərbaycanda zəifləmə olsun. Polis artıq xalqla olan münasibətini kəssin və yaxud ki, xalq polislə münasibətini kəssin. Beləliklə də polis dövlətin əsas sütunlarından biri kimi funksiyasını itirmiş olsun. Görürsünüzmü, nə qədər uzağa hesablanmış bir prosesdən gedir söhbət. Bundan istifadə edirlər. Üçüncü məsələ, Elvin, üzr istəyirəm, mən bunu deyim. Bir presedent formalaşdırmaqdır. Baxın, vətəndaş polisi təhqir edir, karantin qaydasını pozur, üzərinə zibil atır, müxtəlif əşyalar atır, düzdürmü? Və bunun müqabilində polis həmin vətəndaşı qanuna tabi olmaq üçün, onu cəzalandırmaq üçün bir addım atır, polis tənqid ateşinə tutulur. Polis ictimai qınağa çevrilir, beynəlxalq miqyasda polisə qarşı bir ləkələmə kampaniyası aparılır. Və nə üçün? Polisi vətəndaşın bu etdiyi hərəkətlərə görə cəzalandırma siyasətindən çəkindirmək. Yəni, bu vətəndaş qanunu nə qədər pozur postun, polis ona qarşı heç bir cəza tədbiri görməsin. Bu nə üçündür? Bir presedent yaratmağa. Bugün 5 nəfər qaydanı pozdu, 100 nəfər baxdı, gördü ki, bu 5 nəfərə qarşı polis heç bir tədbir görmədi. Yaxud, bu 5 nəfərə qarşı polis cəza tədbiri görür. Onları müdafiə edən hansısa 5-ci kolon, həmin o cəza məsələsini çevirir. Mən burada müdafiə tərəfi demiyəm, müdafiə etməsini də qəbul edəmirəm. Çünki özlərinin maraqları çərçivəsində... Təbii ki, maraqları çərçivəsində. Güya onlar vətəndaşı müdafiə edir kimi göstərirlər özünü. Amma bayaq qeyd etdiyim kimi, qisasçılıq, polisi gözdən salma və presedent yaratma. Bugün o 5 nəfər polisə tabi olmursa, qaynalara pozursa, sabah cəza tədbiri olmayacaqsa, ona baxan 100 nəfərdir qoşulacaq, olacaq 105 nəfər. O 105 nəfərə qoşulacaq 1000 nəfər, olacaq 1105 nəfər. Beləliklə də presedent formalaşmış olacaq. Heç kəs sual vermir ki, bugünə qədər nə üçün Amerika Birləşmiş Ştatlarında polisə yerində güllələmə hüququ verilib? Polis maşını saxlayır, yoxlama üçün gəlir. Təsəvvür edin ki, bir əli olur silahında, bir əli də olur yanında, təbii ki, polis nişanında. Vətəndaşdan tələb edir ki, mən oraya yaxınlaşamazam, hələ yaxınlaşım. Əllərin maşının rulunda olsun, sükanında olsun. Mən sənin əllərimi görmüş olum. Əgər ani vəziyyətdə həmin vətəndaşın telefonu zəng çalarsa və yaxud nəsə düşərsə elə bir əlini götürmüş olsa polis həmin dəqiqə güllələyəcək mən vətəndaşı. Görmüşük dəfələrlə kadrlarda. Yəni bu qanunçuluğu müdafiə etmək üçün polislərə müxtəlif ölkələrdə müxtəlif hüquqlar verilir. Amma bunların məqsədi nədən ibarətdir? Azərbaycanda polisi gözdən salmaq, qisasçılıq həyatını keçirmək, xalqla polis arasında bir uçurum yaratmaq, polisə qarşı nifrət yaratmaq və qanunu pozan insanlardan ibarət presidentlər formalaşdırmaq. Çox uzun vadeli, təhlükəli bir prosesə hesablanmış bir plandır. Bu planın icraçıları oturublar müxtəlif ölkələrdə, bunlar Amerika Birləşmiş Ştatlarında ola bilər, Avropada da ola bilər, amma əsas icraçıları azərbaycanlılardır. Əli Kərimlidir, Cəmil Həsənlidir, onun tronlarıdır, Sevinc Osman qızıdır, Qənimət Zahiddir və başqalarıdır. Onlar üçün əsas prioritet ondan ibarətdir ki, Azərbaycanda sabitlik olsun. Əsas ondur ki, onun müqabilində alacaqları qrantdır. Baxın, bəzi məqamlara toxunmaq istəyirəm. Amerika Birləşmiş Ştatlarına bağlı misalı dediniz. Ötən gün bir kadr yayıldı, bəlkə də baxdınız, bəlkə də milyonlarla insan baxıb. Yaşlı bir kişidir, polisdən xahiş edir ki, mənə icazə verir ki, sən o biri tərəfinə keçim. Yıxırlar, başı yerə deyir, partlayır. Heç kəs də ona belə deyək de, diqqət vermir. O kişi bəlkə də ölür, bilmirik. İkinci bir kadr Ermənistanda olur. Maska takmayan şəxsi parkda polislər tutur, 5 nəfər. Təsəvvür edirsinizmi? 5-i də ona boğma fəndi tətbiq eləyir. Yıxırlar yerə, sürüyürlər, tuturlar, aparırlar. Bütün bunlar hamısı gözümüzün önündədir. Axı deyirik, internet dövrüdür. Elədir. YouTube-da bunların hamısı var, sosial şəbəkələrdə var. Niyə bax, Azərbaycan polisinə olmayan şeyə görə ləkə yaxanlar bütün bunları görmürlər? Bütün bunlardan danışmırlar. Və bizim, məqsəd belə deyək, əsas məqsədimiz, yəni bax, bu planları
deyək ki, deməklə, ictimaiyyətə təqdim etməklə, yəni əsas məqsədləri nə olduğunu da qeyd etməliyik, yəni vətəndaşlar həqiqətən həqiqətin nə olduğunu başa düşünür. Tamam. Mən polislə bağlı məsələləri səsən davam eləyə bilərik, yəni ancaq bir məsələni də qeyd eləmək istəyirəm. Təbii ki, koronavirusla mübarizə söhbət mövzusundan danışanda hər bir insanın üzərinədir, həm də bir vəzifə düşür. Yəni bir növ belə deyək ki, nümunə olma məsələsi var. Və xüsusilə biz bunu ölkə başçısının nümunəsində dəfələrlə görmüşük maska taxmaqla bağlı. Yəni tövsiyə verəndə belə deyək ki, tövsiyə verirsənsə özün bir nümunə olmalısan ki, bunu belə etmək lazımdır. Ancaq mən nəyi müşahidə etdim son vaxtlar sosial şəbəkədə çox belə qısa bir araşdırma dedim, yəni müşahidə nəticəsində belə bir qənaətə gəldim və istəsələr yəni tamaşaçılarımız mən dediklərimi yoxlamaq üçün sosial şəbəkəyə müraciət edib, yəni həm adını çəkəcəyim, indi bir qədər sonra çəkəcəyim şəxslərin profillərində həmin şəkillərə baxıb özləri qiymət verə bilərlər. Birinci demək istədiyim, məsələn, Fuad Qəhrəmanlının, elə Gözəl Bayramlının, AKCP-dən, yəni onların paylaşımlarının dırnaqarası koronavirus məhdusları ilə bağlı bir şəkil paylaşıblar. Nə sosial məsafə qorunur, nə tibbi maskalardan istifadə olunur və belə düşünək ki, bir siyasətçi olaraq bunların cəmiyyətə ötürdüyü mesaj heç nədir. Yəni, əgər sən deyirsən ki, bu məsələlər olmasın, əksinə biz nəyə müşahidə edirik? İnsanlar yenə də qanunun pozulmasına, qaydalar əmin olunmasına itaətsizliyə. Natiq Cəfərlə bağlı istəyirəm, yəni konkret faktlarla danışmaq istəyirəm. Yəni, istəsə də Natiq Cəfərin özü də yəni, maraqlanıb baxa bilər, yəni özü bəlkə diqqətlə yayılır. Bir selfie paylaşıb, qeyd edib ki, realçılarla mühüm məsələləri müzakirə edir, səfərimizdə belə bir cümlə qeyd edib. Qapalı məkanda? Yox, qapalı məkanda deyil, hətta açıq məkanda belə. Yəni, sosial məsafə qorunmur və tibbi maskalardan istifadə olunmur. Yəni, hər o insanlar, 15-16 nəfər bir yerə toplaşıbsa, biri virusa yoluxubsa və həmin insanlar, təsəvvür edir, bir 10 nəfər virus daşıyıcısı yaranır həmin an. Bəli, artıq və 10 nəfərində o genişlənmə arealına bir yoluxdura bilər. Bəli, fikirləşdə görə hansı bir səviyyəyə gəlib çatır. Və mən qısa-qısa üzərindən keçmək istəyirəm, yəni bununla bağlı. Fuad Qəhrəmanlı dedim, Quba Dibadoğlu ilə bağlı məsələlər yenə də var. Bir yenə foto paylaşıb Amerikada, orada da sosial məsafə heç cür qorunmur. Və sonuncu olaraq elə müsahibatla bağlı da deyim, tam tamamlansın bu məsələlər. Müsahibatla bağlı məsələ də Elisa Qəmbər, Arif Hacılı, onlar Rəsul Sadiyyənin abidəsini ziyarətə gedəndə fikir vermiş olarsın, sənə dedik ki, heç bir maska yox. Bəli, 20-30 nəfər bir kolon şəklində hərəkət edirlər və heç birində də tibbi maskalardan istifadə olunmur və sosial məsafə qorunmur. Yenə qeyd edim, 30 nəfər fikirləşir, bir nəfər 60 nəfər yoluxdura bilirsə, 30 nəfəri 60-a vuranda gör hansı bir səviyyədə yoluxma üzə çıxır. Mən ona görə istəyirəm ki, bunu da qeyd etmək istəyirəm ki, siyasətçilər əgər nümunə olmaq istəyirlərsə, birinci elə özlərindən başlamalı. Mən belə təəssüf 93-cü ildən bu yana görə gedir, 91-ci ildən qeyd edəyək hətta. Yəni, onların nümunəsində biz şəxsinin nümunələrini baxsaq, cəmiyyətə faydalı ola biləcək bir nümunə qoymayıblar. Ona görə mən polis məsələsində də bu kontekstin üzərinə gəlmək istəyirəm. Ona görə ki, həqiqətən buna ehtiyac var və insanlar polisə qarşı qara yaxmaların həqiqətin nə olduğunu dərk eləmək üçün mütləq qısaca bir araşdırma aparmalıdırlar. Yəni, məsələlərin nədən qaynaqlandığı ilə bağlı, yəni, deyək ki, faktsız mühakimə yürütməmək mümkün deyil. Yəni, bunu eləməsinlər və ona görə mütləq hadisələrin başlama mərhələsində diqqət yetirsinlər və bu mövzuda, Rami, sənin fikirlərin varsa sonucu, onu da keçək başqa bir mövzu ilə bağlı məsələdir. Yəni, onlar özləri bir nümunə təşkil etməlidirlər. Çünki pandemiya dövrü başlayan dövrdən onlar hər biri sosial şəbəkələrdə müxtəlif müsahibələr veriblər. Doğrudur mu? Müxtəlif statuslar yazıblar, postlar, şəkillər paylaşıblar. Amma biz birində də görməmişik ki, onlar bizim cəmiyyətimizi, cəmiyyəti qoyaq kənara, öz tərəfdarlarını belə karantin qaydalarına riayət etməyə çağırmırlar. Son 1-2 gündə görmüşəm, o da müsahibatın bəzi üzvlərində gördüm ki, həqiqətən virusla bağlı təhlükəli tendensiya olduğunu artıq özləri də hiss edirlər. Çünki qohum tanışlarında artıq yoluxanlar var. Rami, belə deyək də, biz bir gəmidə hərəkət edirik. Heç birimiz kənarda deyil. Yəni, əgər bu virus varsa, o gəmini bütöv tutacaq. Yəni, bunu nəzər almaq lazım. Səni mənə heç kimi fərqli olaraq qorumayacaq. Bax, siz o dediyiniz məsələ, may ayının 28-də Rəsulzadənin abidəsini ziyarətə gedəndə Əli Kərimin özü belə maskasız idi. Ətrafında olanlar da maskadan istifadə etmirdilər. Mən əminəm ki, onun ətrafında o 30-40-a yaxın jurnalist belə maskadan istifadə etmirdi. Və belə çıxır ki, orada bir nəfər virusa yoluxmuş olsa, onlar da hərəsi 60 nəfərdən bir insanı yoluxdurmuş olsa belə deyə virusa, belə çıxır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası müsavat koronavirusun yayılmasında məşğul olan təşkilatlardırlar.
Axı burada vətəndaş məsuliyyət olmalıdır. Siz də bu ölkənin vətəndaşısınız. Təbii. Yaxşı başa düşdük, Sevinc Osman qızı Amerikadadır, Cəmil Həsənli Amerikadadır, Qənimət Zahid Fransadadır. Onlar üçün heç bir fərqi yoxdur. Onlar oturublar o ölkələrdə, gizləniblər. Amma siz bu ölkədəsiniz, bu ölkənin vətəndaşlarını düşünməlisiniz. Bu növbəti məsələ. Amma polislərlə bağlı məsələn Elvin bir ehtimal belə deyək, nəzəriyyəsindən çıxış edib bir məqamı da qeyd eləmək istəyirəm. Və bayaqları biz Azərbaycan polisi ilə bağlı ləkələmə kampaniyasını Avropada davam etdirən bir iki siyasətçinin də adını çəkdik. Stefan Şenlakla Sunla adını çəkmiş olduq. Bu hər dəfə də biz mütləq qeyd etməliyik ki, bu bizim bu sosial şəbəkə iştirakçıları da, vətəndaşlarımız da tez-tez Əli Kərimlinin, Sevinc Osman qızının və onların ətrafında olan troll şəbəkəsinin istinad etdiyi bu Sunla və Stefan Şenlak kimlərdir? Stefan Şenlakı hamı tanıyır. Bilir ki, bu uzun müddətdir ki, Avropada, belə deyək, Avropa Şurasının Parlament Assambleyasının üzvü kimi daim Azərbaycana qarşı qərəzli mövqe tutub. Bunu hamı bilir. Yəni onun haqqında ehtiyac yoxdur. Yəni ki, biz Aşbanın özünün də Azərbaycana qərəzli münasibəti. Bəli, bəli, bəli. Elə ondan doğur təbii ki. Keçən bütün verilişdə və bu həmən o parlamentə yenicə düşmüş Sunla adlı bir xanım da var. İslandiyadandır. Mən onun barədə ola bilsin ki, tamaşaçılarımız tanımır. Şenlakı yenə tanımış olar. Amma Sunlanı ola bilsin ki, heç tanımır. Haqqında məlumatı azdır. Sunla yenicə olaraq siyasətə qoşulub. Bugünə qədər ictimai fəal kimi çalışıb İslandiyada. İslandiyada səhv etmirəmsə, təxminən 4 il bundan öncə Pirat adlı partiya yaradılıb. Partiyanın adına baxın, Pirat. Pirat. Bu partiya nədən ibarətdir? Əsas niyə yaradılmışdı? Onu da Sunla yaratmamışdı. Bir İslandiyada gecə barında düşmüş dava nəticəsində, kütləvi dava nəticəsində bir neçə nəfər ölmüşdü. Və polis təbii ki, bu məsələ biraz etinasız yaranmışdı. Həmin o barda həlak olanların hüquqlarının müdafiəsi ilə bağlı öncə bir hərəkat formalaşdırırlar, sonra onu çevirirlər partiyaya. Baxın, partiya hansı ideologiya əsasında yaranıb? Barda ictimai təhlükəsizlik qorunması məsələsi və bara, belə deyək, barda ölənlərin hüquqlarının müdafiəsi ilə bağlı. Sunla həmin partiyanın nümayəndəsidir. Və çox açıq-saçıq da deməyəcəm məsələni. Baxsaz, görsəz ki, bu partiya, parlament, İslandiyada əhali o qədər də çox deyil. Siyasətlə aktiv iştirak edənlər də çox deyil. Və orada bu partiya parlamentə belə düşüb. Və onların hər bir parlamentin hər bir üzvü başında xüsusi papaqla gəzirlər. Onun üstündə, belə deyək, zorakılığı zorlamaq adı ilə çıxış edirlər. Təsəvvür edin bunu. Və belə bir şəxslər, yəni ümumiyyətlə bunların siyasi keçmişi yox, perspektivi yox. Sadəcə olaraq haradan gəlib, hara getdikləri də bəllidir. Bu şəxsləri tutublar ki, Azərbaycan əleyhinə Aşbada, heç bəlkə də Sunla bilmir, Azərbaycan haradır, tanımır. Təbii. Heç bilmir Əli Kərimli kimdir, başqası kimdir. Ona gələn hazır hesabatı imzalayır və oxuyur. Sadəcə bundan ibarətdir. Yəni, istəyirəm tamaşaçılarımız bilsinlər ki, Avropa Şurası dedikdə, Avropa Şurasının üzvləri Stefan Şenlak, Sunla, Azərbaycana qarşı filan hərəkəti elədilər. Vətəndaşlarımız bilsin ki, onlar heç kəsdilər. Yəni, onun dedikləri söz bəlkə, Ramil, sadəcə kağız parçasından ibarətdir. Başqa heç bir şeydir. Mən bir qədər öncə danışdım, yəni o müxalifət nümayəndələrinin cəmiyyətə ötürdüyü mesajlarla bağlı. Bəlkə də Sunla nümunə götürüblər, onlar da bir cəmiyyətə qeyri-adi, belə deyək, mesajlı ötürmək, itaətsizliyə çağırmaq ilə parlamentə düşəcəyini zənn edir. Çünki seçki dövründə xatırlayırsansa, yəni tez-tez qeyd edirlər ki, vətəndaşlar bizə səs vermədilər, yəni səsimizin nəsə də məsələ, o məsələlərlə bağlı xeyli, belə deyək ki, fikirlər səslənir. Ancaq mən bir vətəndaş olaraq, əgər bir siyasətçi cəmiyyətə doğru düzgün bir mesaj ötürə bilmirsə, yəni həqiqətən lazımalı bir məqamda, lazımalı bir mesaj ötürə bilmirsə, sabahlarım ta ki, seçki dövründə sən gələ deyə bilməzsən ki, mənə səs ver. Vətəndaş əlbəttə ki, sorğulayacaq ki, və ən azı bir, ta ki, 10 nəfərdən bir 5-i araşdıracaq ki, tutam ki, Nazlı Cəfərli kimdir və o vaxtı ilə hansı işlərlə məşğul olub, hansı cəmiyyətə mesajlar ötürür və bunun parlamentdə olması mənə hansı faydalı verir. Və istəyirəm, bax, bununla bağlı bu mövzunu artıq burada yekunlaşdıraq və həftə ərzində biz artıq Milli Şuranın o qəşəng gözəl videolarının da şahidi oluruq. Yəni, təhqiramiz, insanları təhqir etdikləri, yəni bir növ, belə deyək də, öz daxili simaların üzə qoyduğu videolarla bağlı. Axırıncı videosunda elə Cəmil Həsənlinin, AXCP üzvlərinin, yəni bir neçəsinin o təhqiramiz videolarla bağlı. Mən istəyirəm, onunla bağlı, istəyirəm, o siyasi dialogda iştirak edən partiyalarla bağlı xeyli təhqiramiz ifadələrə yer verdilər. Yəni, bütün bunlar, belə deyək də, belə görünür ki, elə
itaatsizlikarlığa çağırmaq, qarşı durma yaratmaq, xaos bunların belə deyək ki, qidalandığı bir qidasıdır. Yəni bu xaosla qidalanırlar sadəcə. Yəni məqsədləri başqa bir şey deyil. Çünki həqiqətən ölkədə siyasi dialoqla bağlı yeni bir mərhələ başlayıb. Artıq biz dəfələrlə bu barədə danışmışıq. Yəni siyasi partiyalar artıq dialoqda iştirak edirlər və yalnız adını çəkdiyimiz yerdə Milli Şura və AXCP müsavat bu deyək ki, dialoqdan imtina edir və hər addımlarında da bunun nə üçün etdiklərini bir daha ortaya qoyurlar. Yəni məqsəd siyasi müstəvidə bir qarşıdurma yaratmaq, ölkədə bir müəyyən bıçaqlaşma yaratmaq. Bax, davam eləyək bu mövzu ilə bağlı. Ramiz, sənin həqiqətən fikirlərin maraqlı olacaq bundan bu bağlı. Bu hafta həm də belə deyək də Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının təhqir videosunun yayılmasıyla da diqqətdə belə deyək qalmış oldu. Bilirsiniz ki, Milli Şura artıq bir neçə videosu yayılıb bu Milli Şuranın onlayn iclasları ilə bağlı. Orada belə deyək də istər siyasi oponentlərə qarşı, istər siyasi partiyalara qarşı, istərsə də ki, ümumilikdə bunların mövqeyini və dünya görüşünü, siyasi görüşlərini paylaşmayan kim varsa, onların təhqirləri ilə müşahidə olan videoları paylaşılır. Burada təəccübləndirici bir şey yoxdur. Zaten belə çıxır ki, onların müzakirə apardıqları mövzular görünür ki, elə təhqirdən, söyüşdən ibarətdir. Onların partiya iclasları da belə keçirmiş. Valla siyasi səslərimizin onların adını çəkməyəcəyimiz istəyirəm. Yəni, bəlkə də deyiblər, qeybətxana adlandırır onların iclasını. Yəni, bunlar əsasən qeybətlə məşğuldurlar. Kimisə arxasızca danışsınlar, kimisə təhqir etsinlər. İndi düzdür, biz canlı efirdə istəmirəm bəzi ifadələri işlədib insanlarda belə deyək, başqa fikir oyadaq. Amma ya, ümid edirəm ki, sosial şəbəkə iştirakçıların böyük əksəriyyəti artıq həmin videolara baxıblar. Bilirlər ki, Cəmil Həsənli bu həftə siyasi dialoqda iştirak edən siyasi partiyaları və onların rəhbərlərini nə adlandırdı? Bəli. Və əlbəttə ki, Cəmil Həsənlinin bu təhqiri cavabsız qalmır. O, digər siyasi partiyalar da artıq cavablarını veriblər. Amma burada çox maraqlı bir tendensiyanı görürəm, Elvin. Cəmil Həsənli 70 yaşı haqlamış bir ahıldır. Bu adam bugün əgər danışığını bilmirsə və müxalifət cəbhəsinin, radikal müxalifətin axsaqqalı hesab olunur, danışığını bilmirsə, hərəkətini bilmirsə, əxlaqı ilə, sözü ilə, davranışı ilə bir nümunə təqdim etmirsə, birinci növbədə həmin o düşərgənin uçurumu iflası deməkdir. İkinci bir tendensiya Cəmil Həsənlinin o təhqirinə cavab verən digər partiyaları götürək. Misal üçün, AMİP cavab verdi, ADP cavab verdi, misal üçün deyim, demokratik, necə deyim sizə, Fərəc Quliyevin partiyası cavab verdi, AX partiya cavab verdi. Amma bütün cavablar etika çərçivəsində oldu. Bəli. Onlar Cəmil Həsənlini onun dediyi kimi təhqir etmədilər. Və bu bir daha onu göstərir ki, həmin o 5-ci kolonda yerləşmiş bu Milli Şura Azərbaycan Xalq Cəbhəsi partiyası ilə digər siyasi partiyalar arasında yerlə göy qədər fərq var. Söhbət etikadan və əxlaqdan gedir. O etika dialoq müstəvisində iştirakdan belə aydın görünür ki, həqiqətən və etika əgər, və əgər Cəmil Həsənli həmin o partiyaları, qüvvələri siyasi dialoqda iştirakına görə təhqir edirsə, siyasi dialoqda iştirakdan özü də imtina edirsə, demək burada nə çatmır? Burada nə çatmır? Onların siyasi dialoqda iştirak etmək üçün mənəvi bir yükü, əxlaqı, davranışı çatmır. Görünür ki, onlar heç bir halda dialoqda iştirak etməkdə özlərini mənəvi olaraq hazır görmürlər. Növbəti məsələ isə, təbii ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin iclasında belə təhqirin işlədilməsi ilə əlaqədar. İndi siz təsəvvür edin ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin iclası gedir. Həmən iclasda Əli Kərimin özü də iştirak edir. Və burada bir məqam, maraqlı bir məqamı deyim ki, bütün o təhqirlərin işlədildiyi məqamda Əli Kərimli özü də iştirak edir orada və gülür və sanki həmin təhqirlərə bir növ öz razılığını bildirmiş kimi olur, təsəvvür edin. Və Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətində təhqirlər işlədilir. Mən istəyirəm ayrı-ayrılıqda deyim ki, bizim sosial şəbəkə iştirakçılarına bu aydın olsun. Əli Kərimli müavini Seymur Həzi bir ara o deyirdi ki, ermənilər bizim düşmənimiz deyil, biz ermənilərlə düşmən ola bilməri falan, belə ifadələr işlədirdi, bundan yadda qalmışdı. Müsavatçılara ləyaqətsiz adlandırır. Siz təsəvvür edirsinizmi ki, onun ailə üzvlərindən müsavatçılar var.
Qaynatası onun müsahibatçıdır, yoldaşı müsahibatçıdır. Sən necə müsahibatçılara ləyaqətsiz deyə bilərsən, özün cəhbəçi olaraq? Bu birinci məsələdir. Onun Əli Kəlinin bir müavini də var, İlham Hüseyin. O da müsahibatın mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyliyə dabandaşı deyir. Siz təsəvvür edirsiniz, yəni bu qədər aşağılayıcı, təhqirici ifadədən istifadə edir və Əli Kəlinin müşaviri olan Məmməd İbrahim, İsmail Can adlı bir müsahibatçı var, ona əclaf da deyir, şərəfsiz də deyir, alqaç da deyir, əxlaqsız da deyir və bütün bunlar nəzərən götürdükdə görürük ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyində olan şəxslər təhqirsiz keçinə bilmirlər. Və belə olan təqdirdə ortaya belə bir fikir çıxır. Siyasətə və sosial şəbəkələrə təhqiri kim gətirir? Açıq aydın ortada. Bəli, görünür. Əli Kərimli, Cəmil Həsənli. Şərhə ehtiyacı yoxdur. Əlbəttə ki, Gültəkin Hacıbəyli və bunun fonunda Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası. Və ona görə də, Elvin, son günlər görürük ki, Milli Şuradan qopmalar daha da sürətlənir. Buna qədər ilk təhqirə qədər Eldəniz Quliyev istifa verdi, ardınca Rafiq Manaqlı istifa verdi, sonra Namizəd Səfərov istifa verdi. Nida Vətəndaşlıq Vətəndaş Hərəkatı istifa verdi hərəkat olaraq. Ardınca İslam Partiyası istifa verdi. Sonra isə istədilər Talib Bağırov üzərindən bir manipulyasiya etsinlər. O da sosial şəbəkəsində yazdı ki, mən də istifa verirəm. Bütün bu istifaların da sosial şəbəkələrdə bir bəyanatını oxuyuruq biz. Hər bir şəxs nə yazır? Milli Şurada mənəvi dəyərlər gözlənilmədiyi üçün mən burada özümü görmürəm. Bax, görürsünüz, Milli Şura artıq siyasət təşkilatından çox, siyasi təşkilatından çox əxlaqsız və tərbiyəsiz ifadələrin işlədildiyi bir kluba çevrilib, elə o partiyanın bir dərnəyə çevrilib deyə. Ona görə də siyasətə təxlaqsızlığı, siyasətə tərbiyəsizliyi, siyasətə təhqiri, söhüşü gətirənlər heç bir halda uğur qazana bilməzdir. Amma ümumiyyətlə, bax, mən o dediyim məsələ ilə bağlı, Milli Şura ilə bağlı, əslində nə Əli Kərimli, nə Cəmil Həsənli marağına deyil ki, Milli Şurada hansı qurumlar təmsil olunsun və yaxud da onun üzvlərinin sayı çox olsun. Onlara sadəcə o Milli Şura, deyək ki, adı lazımdır ki, müəyyən dövrlərdə, məsəl üçün, bəyanat paylaşsınlar və ya da ki, hansısa bir, yaxud da qrand alacaq varsa, iki partiya adından müraciət ünvanlansın. Bax, bu kimi belə deyək ki, əldə istifadə olunan bir, sadəcə ad deyərəm, təşkilat, qurum, bunların heç birinin adını qeyd etmək lazım deyil. Amma mən istəyirəm bu istifalarla bağlı, təbii ki, biz gələn verilişlərimizdə də davamı olacaq və ya tarafı şəkildə bunun, deyək ki, görünən kəvəyə bələdçi lazım deyil. Çünki istifalar başlayıbsa, proses davamlı bir şəkildə gedəcək ilə sökülə-sökülə corab kimi gedəcəklər bu məsələni. Ancaq qarşıdan çox özəl əlamətlər bir gündə gəlir, 15 iyun Milli Qurtuluş günü və həqiqətən Azərbaycan xalqının elə bu insanlardan, bu tip insanlardan qurtularaq yeni inkişaf müstəvisində qalxdığı bir dövrün tarixin başlanğıcıdır və bugünkü Azərbaycanın müasir və deyək ki, sivil və qanunlarla idarə olunan bir dövlətin biz şahidiyik. Mən istəyərdim, bax, həmin dövrdə dövrlə bağlı, ümumiyyətlə, bax, həmin dövrün olmasaydı Azərbaycanda nələr baş verə bilərdi? Bununla bağlı sənin də bir fikirlərini alaq və artıq yerlişimizin vaxtı yekunlaşmaq üzrədir. Ümumiyyətlə, milli qurtuluşla bağlı belə çox uzaq da tarix keçməyib. Bizim canlı şahidlərimiz də var. Həmin o canlı şahidlərimiz bu gün Yeni Azərbaycan Partiyasının İdarə Heyətində, Milli Məclisdə müxtəlif vəzifələrdə təmsil olunurlar. Hansı ki, o proseslərin birbaşa iştirakçısı və şahidi olublar. Onların danışıqlarından və eləcə də video kadrlardan da gördüklərimiz... Elə bugünkü özlərinin apardıqları, göstərdikləri nümunə bizə deməyə əsas verir. Yəni kadrlardan, şahidlərin sözlərindən, onların belə deyək də, bizə danışdıqlarından da biz aydın şəkildə artıq təsəvvürümüz formalaşır ki, həmin dövr nə qədər çətin olub. Milli qurtuluşa aparan yol nə qədər mürəkkəb olub. Və təsəvvür edə bilməyəcəyimiz səviyyədə proseslər gedib ki, 1918-ci ildə yaranmış və cəmi 23 ay dağılmış Azərbaycan Xalq Cümhuriyyətinin eyni ilə taleyi və 1993-cü ildə həll olacaqdı. O milli qurtuluş olmasaydı. Siz təsəvvür edirsinizmi ki, bugün biz nəyi müşahidə edirik bu müxalifət cəhbəsində? Bax, 4 iyunda qiyam baş verdi Gəncədə, elə demək? Əbülfəz Elçibəy hakimiyyəti, hansında ki, bugün, belə deyək, özünü sütdən çıxmış ağ qaşı kimi göstərməyə çalışan AXC-B sədri Əli Kərimli, Müsavat Partiyasından İsa Qəmbər,
Arif Hacılı və başqaları sanki bu proseslərin güya nə iştirakçısı olublar, nə də ki şahidi olublar və özlərini atmağa çalışırlar. Amma etiraf etmək istəmirlər ki, Əlikram Hümbətov da, Gəncədə qiyam qaldıran Sürət Hüseynov da elə sizin kadrlarınız olub. Sürət Hüseynova milli qəhrəman adını kim verir? Elə siz vermişdiniz də. Milli qəhrəman adı vermişdiniz, demişdiniz, get nə istəyirsən elə. Sonda da sizə qarşı qiyam qaldırdı. Sonda o da başa düşdü ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının daxilində Rus kəşfiyyatına, İran kəşfiyyatına işləyən satqınlar var. O da başladı hakimiyyət iddiası eləməyə. Siz təsəvvür edirsinizmi ki, Əbülfəz Elçibə prezidentdir, İsa Qəmbər spikerdir, parlamentin sədridir, Pənah Hüseyin baş nazirdir və Əli Kərimdə dövlət katibidir. Siz təsəvvür edirsiniz ki, o vaxtki KGB-nin əlində artıq siyahlar var idi ki, kimlər satqınlıqla məşğuldurlar. Bugün onun müzakirəsi gedir və bir çoxları bunun üstünün açılmasına qorxurlar, susurlar, başa düşürsünüz, mövzunu dəyişməyə, diqqəti dəyişməyə çalışırlar. Bu barədə danışılmalıdır ki, milli qurtuluşa gedən yol nə qədər çətin oldu. Sürət Hüseynov bəyanatını da vermişdi ki, gələcəm prezident aparatının qarşısında oradakıların hamısını asacam. Əli Kərimli prezident aparatında necə qaçdığı da yəqin ki, öz yadındadır. Bunu şahidlər də bilirlər. Sizi kim xilas elədi? Heydər Əliyev xilas elədi. Ən böyük qərarları, onların hakimiyyətdə olduqları 13 ay ərzində verdikləri ən düzgün qərar Heydər Əliyevi Bakıya dəvət etmələri oldu. Heydər Əliyev onların həyatının xilaskarı oldu. Onları asılmaqdan qorudu. Heydər Əliyev gəldi, tək özü özünü xalqla bir yerdə irəli verdi, qiyamı da yatırdı. Qiyamçıları da neytrallaşdırdı və Azərbaycanı qurdu. Bəli, özü nəzərə alsaq ki, yəni tək bir güllə atmadan Təbii böyük ki. Bir siyasət adamı kimi və mən belə deyim də tamaşaçılara bir elanı verim. Ayın 15-ci günü saat 12-dən başlayaraq Yeni TV-nin efirində özəl yayımlanacaq və həmin müsahibələrdə çox gözəl bir xatırladığım bir səni qeyd etmək istəyirəm. Müsahiblərimizdən birinin gözəl bir fikri var idi. Deyir, Azərbaycan 93-cü ildə Azərbaycanla eyni vəziyyətdə olur. Rusiyada da, Çeçenistan da müstəqilliyi elan etmişdi və Talış Muğan Respublikası adına Əlikram Hümbətov da həmin bir deyək ki, müstəqilliyi elan etmişdi. Bəli, belə bir eləmişdi. Heydər Əliyev hakimiyyətə gəldiyindən sonra, yəni 15 iyundan sonra tək bir güllə atmadan o Talış Muğan Respublikasını, yəni mərkəzi hakimiyyətə tabe etdirdi və o problemi oradan götürdü. Amma Çeçenistanla bağlı məsələdə Boris Yeltsinin hələ də uzun süre müharibə, Çeçenistanla bağlı uzun süre müharibə və belə deyək ki, hələ də normal bir nəticə deyək ki, ortada yoxdur. Əlbəttə ki, bəli. Yəni, bu Ulu Öndərin həqiqətən necə bir dahi şəxsiyyət olduğunu və həmin tarixdə Azərbaycana rəhbərlik etməyə başlamasaydı, bəlkə də qısa bir ifadə edəsə, bugünkü Azərbaycanın ümumiyyətlə danışmaq. Dediyimiz kimi də 1918-ci ilə ki, Xalq Cümhuriyyətinin talini yaşamış olacaqdıq. Bu mənada təbii ki, xalqımızı təbrik edirik Milli Qurtuluş Günü münasibəti ilə. Xalqımıza bir daha can sağlığı, bu pandemiyanı tez bir zamanda az itki ilə başa vurmağa arzu edirəm. Və ümid edirəm ki, bu həftənin sonunda, yəni sabah bir də birisi gün, çölə çıxmama, qapalı gün olacaq. Ümid edirəm ki, ötən həftə yaşananlar bir daha yaşanmayacaq. Polisin qanun tələbinə hər kəs tabi olacaq. Evdən çıxmayacaq. Və bu xəstəliklə mübarizə məsələsində Azərbaycan xalqını, Azərbaycan vətəndaşları bir nümunə göstərmiş olacaqlar bütün dünyaya. Və bunun kontekstində Elbin fürsətdən istifadə edib, iyun ayın 17-sində tibb işçilərinin də peşə günüdür. Onları da təbrik eləmək istəyirəm. Çünki həkimlərin fədakarlığı nəticəsində, bax biz koronavirusla mübarizədə bu qədər irəli getmişik, bu qədər nailiyyət əldə etmişik. Əgər Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, eyni zamanda birinci vitse-prezident Mehriban xanım Əliyeva ayaq üstə həkimləri alqışlayırsa, onların fədakarlığını dəyərləndirirsə, biz sadə vətəndaşlar da bunu etməliyik, onları qiymətləndirməliyik. Bu qədər edir. Təşəkkür edirəm, Ramin Ələv. Bu nikbin tonlar üzərində, yəni təbrikinlə verilişi də yekunlaşdıraq. Sağ olun. Təşəkkür edirəm sənə, Ramin. Minnətdarım sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, həqiqət saatinin daha bir buraxılışı başa çatır. Mən xatırladım ki, mənimlə həm söhbət, həmkarım Ramil Vəlibəyev idi. Sağ olun, salamat qalın. Növbəti həftə görüşmək ümidi ilə.